Özünü haqla məşğul etməsən, batil səni işğal edər. Haqqa ən yaxın olmanın zamanı elə bu ay idi. Gözlərimizin işıq, qəlbimizin iman, dilimizin dua ilə dol olduğu Ramazan başa çatır. Günahların bağışlandığı, diləklərin gerçəkləşdiyi 30 günü arxada qoyan müsəlman aləmi sabah Ramazan bayramını qeyd edəcək. Bəs bayramdan əvvəl nələr etməliyik? Hansı vacib əməlləri yerinə yetirməliyik? Suallarımızı Qafqaz müsəlmanları idarəsinin nümayəndəsi Hacı Şahin Həsənli cavablandıracaq. Hoş gəlmisiniz studiya Çox hacı. sağ olun. Hoş gördük sizi. Bayramımızı təbrik edək və söhbətə başlayaq. Necə keçdi bu bir ay? Həmişə olduğu kimi Ramazan ayı mənəviyyət dolu ay idi və ə, olduqca gözəl keçir, çünki insan Ramazan ayında insan olduğunu bir daha hiss edir. İnsan ə, günahlar yükündən azad olur, insanın özünü təftiş imkanı yaranır və ona görə də Ramazan ayı mənəviyyətli keçir və həmişə ki, olduğu kimi bu il də xüsusi zövq verir Ramazan ayında oruç tutub ibadət edir. Hacı təbii ki Ramazan ayının əsas şərtlərindən biri də fitrə çıxılmasıdır və bu gün fitrə çıxılması vacib aməllərdəndir. İstərdim bu barədə ətraflı danışaq ki tamaşaçılarımıza da daha aydın izah edək. Fitrə nə vaxta qədər çıxılmalıdı və kim nə qədər fitrə çıxılmalıdı? Təşəkkür edirəm suala görə. Bəli bu günlərdə çox insanları maraqlandırır suallardan biridi Ə, ümumiyyətlə bunu qeyd eləyim ki, e, orucluq Ramazan ayı fərdi yox, ictimai ibadətdir. Yəni baxmayaraq ki, biz fərdi qaydada oruç tuturuq, ibadətlər edirik, amma hədislərdə qeyd olunur ki, kim fitrə zəkatı verməsi onun orucu qəbul olunmaz. Hı -hı. Yəni oruc bizə həm də ictimai məsuliyyətimizi xatırladır. Biz bayram edərkən yoxsul insanları düşünməli, bayram süfrəsinin təşkil edilməsinə bəzi insanlar ola bilər imkanı zəif olsun, güc çatmasın, biz o insanlara yardım etməliyik. Fitrə zəkatı bu niyyətə ayrılır və vacib bir əməldir. Yəni dinimizin vacib buyurduğu əməldir. Amma imkanı olan insanlara vacibdir. Hı -hı. Fitrə zəkatı ay göründüyü zaman, yəni ə, artıq bu axşam Hı -hı. Ə, ayın 1-i axşam, ikisinə keçən gecə Hı -hı. Ə, fitrə zəkatı ayrılır və fitrə zəkatı gecə ilə verilsə daha yaxşıdır. Hı -hı. Ə, ən geci Bayram namazına qədər, səhər 8:09-a qədər, birdən çatdırmasaq günorta namazına qədər, Hı -hı. olmasa axşama qədər hər halda biz fitrə zəkatını ödəməliyik. Hı -hı. Fitrə zəkatının məbləği nə qədərdir? Hı -hı. 3 kq arpa, buğda, un, düyü, kişmiş, xurma və s. ərzaq növlərinin dəyərə qədər. Həmin e, məbləğ, həmin məbləğdə e, fitrə zəkatı ayrılır və ailə başçısı tərəfindən ayrılır ailə üzvlərinin hər birinin adından. Hətta yenicə doğulmuş körpənin də adından fitrə zəkatı ayrılmalıdır və yoxsul insanlara çatdırılmalıdır. E, dünyaya gəlməmiş uşağın adından ana vər, qadın hamilədirsə onun adından ayırmaq vacib deyil, sadəcə bəyənləndi, müstəhabdır ki, onun adından ə fitrə zəkatı ayrılsın. Yəni bu şərtlərlə fitrə zəkatı ayrılmalıdır. Qafqaz müsəlmanları idarəsi tərəfindən təxminən 10-15 manat məbləğ müəyyən edilib. Əlbəttə bu məbləği insanlar bazar qiymətləri ilə tənzimləyə bilər. Yəni dediyim ərzaq növlərinin bazardakı qiymətlərinə baxa bilər və hər bir insan ola bilər buğdanın 1 kq 1 manat olsun, 3 manat bir insan bir adam adına ayrılsın. Amma imkanı çatan insanlar mümkün qədər daha çox fitrə zəkatı ayırsınlar, özləri özləri yoxsul insanlara versinlər. Yəni buradan bir maraqlı tərəf yoxdur. Dini qurumlar da məsələn Qafqaz müsəlmanları idarəsi də, digər din xadimləri də bunu təsdiq etdikdə yoxsulların vəziyyətinə görədir. Çünki o vəsait din xadimlərinə tə, ödənilmir. O, İnsan, o yoxsul insanlara çatdırılmalıdır. Qeyd etdik ki, oruç tutanlara vacibdir ki, həm də fitrə çıxsınlar. Bəs oruç tutmayanlara. Bəli, oruc da vacib bir ibadətdir, bəli, fitrə zəkatı da vacib bəli. bir ibadətdir. Ona görə də bir insan oruç tutubsa təbii ki vacib bir öhdəmi icra etməyib, amma ə, yenə də fitrə zəkatı onun boynunda vacib olaraq qalır. Hər bir halda fitrə zəkatı hər bir müsəlmana vacibdir. Hı -hı. Onu mütləq bayram axşamından artıq ayırmaq lazımdır. Hacı sabah bayram namazı qılınmalıdır ölkənin bütün məscidlərində. Bu da insanlar arasında maraq doğuran məsələlərdən biridir ki, bayram namazı mütləq şəkildə də məsciddəmi qılınmalıdır yoxsa evdə də qılına bilərmi Bayram namazı evdə də qılına bilər, məsciddə də qılına bilər. Amma çox böyük bir fəziləti fəziləti var bayram namazının məscidlərdə qılınması. Bəli. Yəni insan bayram namazını cemaatla qılsa daha yaxşı Hı -hı. olar amma fərdi qaydada evdə də namazları qıla bilər. E, dua kitablarında, şəriət kitablarında namazın qılınma qaydaları var. Evet. Ümumiyyətlə bayram namazı vacib namaz deyil, fərz deyil, müstəhəb namazdır. Amma çox təkid olunan namazlardandır və daha yaxşı olar ki, insanlar bu namazı e, cemaat halında məscidlərdə qılsın. Ona görə də əvvəlcədən vaxt müəyyən olunub, saat 8-də və 9-da Nə bayram namazları müxtəlif məscidlərdə qılınacaq. Mənim olduğum məsciddə də saat 9-da bayram namazı Əli. qılınacaq bayram günü. Elə şəxslər var ki, acı oruç tuturlar, amma namaz qılmırlar. Onların bayram günü və ya xotbaq bu gün, hər hansı, yəni hansısa duaları bildikləri duaları səsləndirməsi ilə bağlı fikirlərinizi bildirəsiz. Hansı duaları səsləndirə bilərlər? E, Allah'a dua edə bilərlər həmin dualarla. Bəli, ümumiyyətlə e, Quranda qeyd olunur: "Ud'uni astecib lakum". Məni çağırın, mən sizə cavab verim. O deməli, yəni məni çağırın, dəvət edin, dua et, dua edin, məndən istəyin, mən sizin səc cavab verim. Deməli insan hər bir insan dua etməlidir, dua edə bilər. Allahla insan arasında heç bir örtü yoxdur. İnsan istənilən zaman Allahın dərgahına yönələ bilər. Günün istənilən vaxtında, istənilən duanı edə bilərik və bu Allahın bizə olan mərhəmətinin göstəricisidir. Ona görə də biz istənilən zamanda, ə, Ramazan bayramı günündə də biz öz başa düşdüyümüz tərzdə də Allah'a dualar edə bilərik. Ə. Ə, Ramazan ayının orucunun mükafatı hədislərdə var. Qədir gecəsində verilmir, bayram günü verilir. Ə. Yəni bir insan iş, bir insan işini başa vur olsa mükafat almır. Duaların Allah dərgahına daha tez çatdığı vaxtlar var. Bu gün həmin gündürmü? Çox gözəl sual verirsiniz. Deməli, e, duaların qəbul olunduğu günlər, tutaq ki, ümumiyyətlə istənilən vaxt əvvəladin dua edə bilərik. Heç bir Bəni. vaxt məhdudiyyəti yoxdur. Amma məsələn cümə axşamları, Hı -hı. yəni 4-cü gündən 5-ci günə Bəni. keçən gecə, cümə axşamından cüməyə keçən gecə çox fəzilətli bir dua üçün namaz saatları azan saatları günorta, səhər və axşam duanın qəbul olunması üçün çox münasib sayılır. Bəzi məkanlar var, məsələn Məkkə, Mədinə, Hı -hı. E, xüsusi müqəddəs insanların məkanlarında, dəfnolunduğu yerlərdə Allah'a yönələrək Toyt məyin xüsusi fəziləti var. Eyni zamanda da Qədir gecəsində bilirsiniz ki, çox dua ə, qəbul olunmaq üçün çoxlu tövsiyələrilib ki, həmin gecələrdə dua edin Qədir gecəsində və zəmanət verilir ki, dualar qəbul olunacaq. Hı -hı. Eyni zamanda Fitr bayramının, yəni Ramazan bayramının Hı -hı. gecəsi. Bax, bu gecə və sabahkı gün Hı -hı. hədislərdə qeyd olunur ki, bu gecənin fəziləti Qədir gecəsindən az deyil. Yəni Hı -hı. Qədir gecəsi ilə bərabər Hı -hı. bir gecədir və imkan olan insanlar bu gecənin də bir hissəsində öz anlayış dilə doya edə bilər, e, hansısa bir ibadətləri, duaları yerinə yetirə bilər. Hə. Yəni ə, əmin olsunlar ki, bu gecələrdə insanları Allah qəbul edir. Hələ də bağışlanmayanlar varsa, e, son fürsət olaraq deyə bayram gecəsində Allah bütün insanları, bütün günahkarları, ona ibadət edən, oruç tutanların hamısının günahlarından keçir. Ona görə də sualınız çox yerinə düşdü. Hal-hazırda bu gün, bu gecə və sabah bayram günü duaların qəbul olunduğu məqamdır və insanlar e, bilirsiz Hadislərdə var ki, heç nə bacarmasan da məzmunu təxminən belədir. Dua duadan aciz olmama. Yəni istəməyə ki, bacararsan. Çünki insan təkcə istəməklə təbii ki, kifayətlənməməlidir. Amma istədikdən sonra istədiyin üçün addım atmağa başlayır. Ona görə də biz duada istəyirik, sonra da arzularımıza çatmaq üçün fəaliyyət göstərməliyik və belə olarsa Allah mütləq bizim istəyələrimizi yerinə yetirəcək, inşallah. inşallah. Hacı, sonda bayram təbriklərinizi eşidək. Mən Azərbaycan xalqını Bayram münasibəti ilə təbrik edirəm. Bu əlamətlər bayramdır. Mənim üçün xüsusi əlamətlərdir. Keçən il bu vaxtı mən Şəda Yuxarı Göv hər ağaməsində bayram namazı qılmışdı. Artıq 1 il keçir həmin. Fət. O mənim üçün həyatımda ən böyük hadisədir və ümumiyyətlə hesab edirəm ki, bir tarixi hadisə idi. Çünki 30 ildən sonra Şuşanın məscidlərində bayram namazı qılınırdı. Televiziyalarımız vasitəsilə canlı yayımlanırdı. İnsanlar evlərindən qoşulurdular və bu böyük bir sevinci bizə yaşadan Allah-a həm də olsun. Allahdan xalqımıza rifah, əmin-amanlıq diləyirəm Allah düşmənlərimizə fürsət verməsin. Bu günlərdə dövlətimizi doeyək, xalqımızı, millətimizi doeyək, şəhidlərimizi yad edək. Allahdan şəhidlərimizin ruhunun şad olmasını diləyirəm. Bu qələbəni bizə yaşadan ordumuzun Allah tərəfindən qorunmasını, dövlətimizin qorunmasını diləyirəm. Allah gələn günlərimizi xeyirli eləsin. Allah etdiyimiz ibadətləri qəbul eləsin. Allah xalqımızın birliyin, vəhdətin daha da möhkəm etsin. Allah bütün arusunda olanlara öz nemətlərini əsircəməsin və bizə bol ruzi, xeyir, mərhəmmət nazil etsin. Allah Ramazan ayını sonuncu orucluğumuz, sonuncu Ramazan ayımız qərar verməsin inşallah. Amin çox, soğum, çox sağ olun. Həç nə, təşəkkür edirəm maraqlı söhbət üçün. Təbriklərinizə görüşdürəm.